İkinci növbədə vurğulamaq istərdik ki, Azərbaycanın beynəlxalq təşkilatlarla qarşılıqlı faydalı və uğurla inkişaf edən münasibətləri mövcuddur. Ölkəmizin çoxtərəfli platformalarda fəal iştiraki, o cümlədən bir sıra təşkilatlarda uğurlu sədirlik təcrübəsi hər kəsə bəllidir. Beynəlxalq təşkilatların Azərbaycan ərazisində fəaliyyətinə gəldikdə xatırlatmaq istərdim ki, BMT Baş Assambleyasının humanitar yardımın əlaqələndirilməsi ilə bağlı 1991-ci ilin 19 dekabr tarixli qətnaməsinə uyğun olaraq bu kimi fəaliyyət qəbul edən dövlətin suverenliyi və ərazi bütövlüyünə hörmət prinsipi əsasında həyata keçirilməlidir. Beynəlxalq təşkilatların Azərbaycan Respublikası ərazisindəki fəaliyyəti də məhz bu prinsipə uyğun həyata keçirilir. Ermənistan Xarici İşlər Nazirinin diqqətinə çatdırırıq ki, ölkəmizin suveren torpaqlarında hər hansı beynəlxalq təşkilatın fəaliyyəti Azərbaycan ilə aidiyəti beynəlxalq təşkilatın iki tərəfli məsələsidir. 3-cü tərəfin nümayəndəsinin bu xüsusda şərhi yersiz və əsasızdır. Yaxşı olardı ki, Ermənistan Xarici İşlər Naziri bilavasitə ölkəsinin üzərinə götürdüyü öhdəliklərin icrası və bölgədə sülh quruculuğu ilə bağlı məsələləri şərh etsin.